Xəbər bələdçisi kanalına xoş gəlmisiniz. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri belə videolara şikayət və dislike ata bilməsin, hər kəs bir dəfə Qarabağ Azərbaycandır yazsın. Danışıqlar Türk dünyasının nəzarətinə keçir. Ermənistanı Almatı görüşünə vadar edən səbəblər. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri Ceyhun Bayramov və Ararat Mirzoyanın mayın 10-da Qazaxıstanın Almatı şəhərində baş tutacaq görüşü son günlər ciddi şəkildə müzakirə olunur. İstər sülh müqaviləsi, istərsə də münasibətlərin normallaşması baxımından görüş mühüm hesab edilir. Xüsusilə 30 il öncə bu günlərdə Qırğızıstanın Bişkek şəhərində Ermənistan və Azərbaycan arasında atəşkəs razılaşması imzalanması görüşü olan diqqəti artırır. Qazaxıstanda sülh razılığı əldə ediləcək. 30 il sonra ikinci bir türk müsəlman ölkəsində sülh yaxud çərçivə sazişi imzalana bilərmi? Global İnfoasa danışan politolog İlyas Hüseynov deyib ki, Ceyhun Bayramov və Ararat Mirzoyanın mayın 10-da Qazaxıstanın Almatı şəhərində baş tutacaq görüşü tarixi əhəmiyyət kəsb edir. Qazaxıstan türk müsəlman ölkəsi olmasına baxmayaraq həm də Bakı və İrəvanın güvəndiyi, inandığı bir ölkədir. Yəni görüş yeri kimi bu ölkənin seçilməsi təsadüfi deyil. Qazaxıstan Azərbaycanla tutar, Ermənistanla isə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatında təmsil olunur. Bundan başqa, hər iki ölkə ilə də Qazaxıstanın müsbət əlaqələri var. Təsadüfi deyil ki, Ermənistan tərəfi də görüşün bu ölkədə keçirilməsinə qarşı çıxmayıb. Bununla belə, Qazaxıstan Ermənistan-Azərbaycan danışıqlarında vasitəçi ölkə deyil. Yəni, bu ölkənin danışığı missiyanı bir platforma kimi dəyərləndirmək daha doğru olar. Görüşün tarixi tərəfi isə məhz Almatı şəhərində baş tutmasıdır. Məlum olduğu kimi, bugün iki ölkə arasında delimitasiya prosesi 1991-ci il Almatı bəyannaməsi əsasında aparılır. Yəni, mümkündür ki, 10 may tarixində keçiriləcək görüşdə də mühüm razılıq əldə edilsin. Bunu çərçivə sazişi kimi də xarakterizə etmək olar. İstisna edilmir ki, Xarici İşlər Nazirliyi rəhbərlərinin görüşünün Qazaxıstanda keçirilməsi geopolitik oyunçular arasında öncədən razılaşdırılsın. Amma bura bir üstün məqam odur ki, sülh danışıqları Türk dünyasının nəzarətinə keçir. Qazaxıstan Türk Dövlətləri Təşkilatının aparıcı ölkələrindəndir. Belə əhəmiyyətli görüşün bir türk və müsəlman ölkədə keçirilməsi olduqca önəmli hadisədir. Bu bir daha onu göstərir ki, Ermənistan artıq bu bölgədə tamamilə təklənir. Onun dörd tərəfi türk coğrafiyası ilə əhatələnib. Buna paralel olaraq Rusiya Ermənistandan dəstəyini çəkib, İran ermənilər əvvəlki illərdə olduğu kimi sahib çıxa bilmir. Belə bir şəraitdə İrəvanın kapriz etmək, şərt irəli sürmək imkanları məhdudlaşıb. Nikol Paşinyan bir an öncə Azərbaycanla sülh sazişi imzalayıb, Türkiyə ilə barışmaq, isti dənizlərə çıxmaq imkanı qazanmış olur. Esseri xəritələrinə baxın, o ərazilər Azərbaycanındır. Təhvil verilməsi nəzərdə tutulan kəndlər Esseri dövrünün istənilən xəritəsində Sovet Azərbaycanının tərkibində olub. Yəni, Azərbaycana məxsus idi. Axaraz Global İnfoasa istinadən xəbər verir ki, bunu keçmiş Qarabağ münaqişəsi üzrə mütəxəssis, Carnegie Fondunun baş eksperti Thomas De Waal Azadlıq Radiosunun Ermənistan bürosuna deyib. Onun sözlərinə görə, Moskva hazırda Azərbaycan və Ermənistan arasındakı delimitasiya prosesində iştirak etmək istəyir. Ermənilər sadəcə sərhədin daxilə doğru genişlənməsindən Azərbaycan bayrağını daha yaxından görəcəklərindən narahatdırlar. Bir də dövlətlər arası yol məsələsi var. Ona görə narahatdırlar, lakin düşünürəm ki, Nikol Paşinyan daha geniş mənzərəni görməyə çalışır. İrəvan üçün sərhədlərin müəyyən edilməsi çox həssas məsələdir. Paşinyan deyir ki, kəndlər qaytarılsın, sərhəd müəyyənləşsin. Bu, heç bir irəliləyişin olmamasından daha yaxşıdır. Moskva isə prosesə daxil olaraq öz sərhədçilərini iki ölkə arasında yerləşdirmək istəyir. Hakim partiyanın təcili iclası, Ermənistanda ara qarışdı, Paşinyana qarşı sui-qəst planlaşdırılır. Nikol Paşinyan kəndlərin Azərbaycana qaytarılacağını bəyan etdiyi gündən, aprelin 19-dan Ermənistanın bir neçə kəndinin sakinləri burada delimitasiyanın aparılmasını mane olmaq üçün düşərgə qurub. Müxalifətin və erməni kilsəsinin nümayəndələri də etirazçılara qoşulub. Təhlükəsizlik qüvvələri sözü gedən düşərgəni mayın 2-də səhər ləğv ediblər. Onlar habelə Kirans kəndinə gedən bütün yolları bağlayıblar.
Ermənistan Daxili İşlər Nazirliyinin bəyanatında deyilir ki, polis müvafiq hakimiyyət strukturlarının bu ərazidə minaların təmizlənməsini və delimitasiya məqsədilə geodezik ölçülər götürülməsini həyata keçirə bilməsi üçün gücləndirilmiş tədbirlər görür. Ermənistanın baş naziri Nikol Paşinyan Tavuşla bağlı vəziyyəti sakitləşdirmək üçün istifa vermək qərarına gəlib. Bu barədə qəzeta Bu Ermənistanın Armnur portalına istinadən məlumat yayıb. Məlumata görə Paşinyan ötən ay söz gedən məsələ ilə bağlı Hakim Vətəndaş Müqaviləsi partiyasının təcili iclasını keçirib. Ermənistanın Çoğovurt qəzeti keçdiyimiz günlərdə Nikol Paşinyanın istifaya gedə biləcəyi ilə bağlı bir sıra iddialar səsləndirib. Qeyd edilib ki, bununla əlaqədar Baş Nazir partiyasının təcili iclasını keçirib. Azərbaycanın anklavlarla bağlı tələbləri o qədər güclənib ki, Paşinyan müvəqqəti hakimiyyətdən getməyə qərar verib, bununla da özünü və hökumətini xilas etməyi düşünür, qəzet iddia edir. Nəşrin yazdığına görə növbədən kənar parlament seçkiləri sentyabrın 10-da keçirilməlidir. Bəs davam edən ixtişaşlar fonunda Paşinyan istifa verə bilərmi və hazırda gedən danışıqların nəticəsi olaraq Qazaxın digər 4 kəndi Azərbaycana qaytarılacaq? Məsələ ilə bağlı danışan politoloq Elxan Şahinoğlu referansazla bildirib ki, Paşinyana qarşı ortada ciddi bir güc olmadığı təqdirdə onun istifası real görünmür. Paşinyaya qarşı ortada real bir güc yoxdur. Paşinyan Əlal Qarabağ müharibəsində məğlub oldu. Bir ay İrəvanda çığırıb bağırdılar, devirə bildilərmi Paşinyanı? O zaman Ermənistan üçün daha faciəli bir durum idi. Hazırda bir neçə kəndin əhalisinin etiraz etməsinin Paşinyanın istifasına səbəb olacağını deyə bilmərik. Hazırda proses davam edir, kəndlər qaytarılır, dirəklər bastırılır. Həmin radikalların prosesə mani olacağını düşünmürük. Politoloq qeyd edib ki, prosesə mani ola biləcək bəzi nüanslar mövcuddur. Onun sözlərinə görə hər bir şey baş verə bilər. Hərbi qiyam olarsa, çevriliş və yaxud terror baş verib Paşinyanı öldürərlərsə, o zaman vəziyyət dəyişə bilər. Amma belə kiçik təzyiq yolları ilə Paşinyanı istifaya məcbur etmək çətindir. Elxan Şahinoğlu əlavə edib ki, işğalda olan digər 4 kəndimizlə bağlı danışıqlar davam edəcək. Hazırki vəziyyətdə o 4 kənd bizə qaytarılsa belə, bizim vətəndaşlar avtomatik olaraq köçə bilməzlər. Təhlükəsizlik məsələləri var. Onlar Ermənistanın içindən gedib gələcəklər. Bu danışıqların sonrakı prosesidir. Hətta mümkündür ki, sülh sazişi imzalansın və bu məsələ sonraya qalsın.